həqiqətən də yəni, bir gələn, mən inanmıyorum ki, eşitsələr ki, yenə keçirilir, yəni gəlməmək şansı yoxdur. Çünki biz özümüz, misal üçün, bazarlıq qalıyıb bir tərəfdə, o iş qalıyıb bir tərəfdə, bu iş qalıyıb bir tərəfdə, özümüz hamımız oturuyoruz ki, oyunda iştirak edək, çünki o qədər maraqlıdır. Takışda oyun olan günləri pizza biraz geciksə, bilin ki, bizə görə. Bugün bizim Smart Weekend Qaxın növbəti oyunu baş tutdu. Mən ilk olaraq təşəkkür edirəm ki, həmişə xoş qapılarınızı açırsınız, bizə, bizim üçün gözəl şərait yaratırsınız və hər dəfə də siz komanda şəklində iştirak edirsiniz. Bir dəfə 3-cü yerə layiq görüldünüz. Düz bugün yer tutmasam da çox yaxşı yarış oldu. İstəyərdim bir neçə kəlmə də siz izləyicilərin üçün. Bir Şəmsəddin sizə çox sağ olun ki, belə bir layihə keçirirsiniz ki, cəmaət gəlir, gənclər gəlir, faydalanır. Sadəcə olaraq mən baxıram ki, Şəkidən, Zaqatalardan biraz daha çox aktivdir qonaqlar. Mən özüm, misal üçün, Qəlyan altıda işləyəm, özüm orta təhsilliyəm, heç bir ali təhsilim yoxdur. Amma hər dəfə iştirak edirəm və neçə dənə də sual tapıram ki, baxdığımız kinolardan, dədə-babadan eşitdiyimiz sözlərdən, həyat təcrübəsindən deyək də, gündəlik yaşantılardan, başımıza gələn macəralardan, hamısından yəni elə suallar düşür ki, bunu yəni kitabdan oxumursan, ya məntiqli işlətməlisən, ya eşidirsən. Bəli, yəni harasa gəlib və tək iştirak eləmirsən, sən bir söz deyirsən, puzzle kimi, ərə bir söz deyir, o puzzle arasında yığışı ki, cavab olur. Mən nə demək istəyərdim, bu məkanda görməyə, qaxımızdan bərbər olsun, hansı bir sənətkar olsun. Çünki həm xoş vaxt keçirirlər, həm beynin də idmanıdır, zehnin də idmanıdır. Mən birinci dəfə keçirəndə özüm də biraz tərəddüdüm var idi ki, necə olacaq görsən. Amma iştirak eləyəndə gördüm ki, yox da, yəni çox maraqlıdır və tez-tez keçirilsin bu layihə ki, həm əylənək, xoş vaxt keçirək, həm də gənclərimiz bu şansı dəyərləndirsinlər. İnşallah yaxşı olar, çox gözəldir, çox sağ olun sizə də, minnətdaram ki, belə təşəkkür göstərdiniz. Sağ olun. Bu bir çağırış kimi idi, yəni. Çağırış kimi dedik ki, gəlin. Yəni nəyə görə biz hər dəfə elan paylaşırıq, video, afişa, düzdür, gələnlər həmişə eyni adamlar. O da nəyə görə eyni adamlar? Çünki onlar bir dəfə gəliblər və artıq bu yarışın marağını anladıqları üçün. Bir gələn, mən inanmıyorum ki, eşitsələr ki, yenə keçirilir, yəni gəlməmək şansı yoxdur. Çünki biz özümüz, misal üçün, bazarlıq qalıyıb bir tərəfdə, o iş qalıyıb bir tərəfdə, bu iş qalıyıb bir tərəfdə, özümüz hamımız oturuyoruz ki, oyunda iştirak edək, çünki o qədər maraqlıdır. Takışda oyun olan günləri pizza biraz geciksə, bilin ki, bizə görə. Ki, belə şey olmur. Sağ olun. Sağ olun. Sağ olun.